Assalamu alaikum. Hardayam? Hökməli Qobu yolundayam. Gəlmişəm şəxsi 4 slotun içində ev çəkməyə. Şəxsi özünə tikili evdir. 4 tərəfində hasarı var. Varatası var. Elə şifrinə baxan kimi bilinir ki, şəxsidir. 5 otaqlı evdir. 11 daş üstü kürsüdədir. Qiyməti də münasibdir. Kreditdən də verilir. Nəqdə satılır. Kredit istəyənlər üçün yaxşı variantdır. Buradan geldi. Bura podvaldır. 11 daş kürsüldür. Geldi burada otaqlardır. Bura koridordur. Koridordan geldi. Burada bir zaldır. Zal çok genişdir. Qoşadaşdır. Buradan geldi. Burada da bir otaqdır. İndi ağzı çeke bilmiyor. Hamam sanuzel evin içindədir. Burada bir tane burada da otağı var. Yataq otağıdır. 3 otağı təmirlidir, 2 otağı təmirsizdir. 2 otağı buradan geldi. 2 tane de otağı var. Bir kukunadır. 2 tane de bura bir tane geniş zal kimi. Solda da bir yataq otağıdır. Bu orta təmirde az işleri qalıb. Kurqaboy qoşada şeydir. Şəxsi tikildi. Kreditdən də satılır, nəqdə satılır. Kredit 23.000 ilk ödənişdən 37.000. Nəqd 35.000. Qiymətinə görə çox yaxşıdır. Rahat bir 45.000-ə yaxın pul qoyulub bu evin üstünə. Pul ehtiyacı olduğu üçün təcili satılır. Çox sağ olun.